Salam, hər vaxtınız xeyir olsun. Bəli, sizləri yenilənən və yenidən qurulan Şərq Bazarından salamlayırıq. Bəli, Şərq Bazarı artıq yenidən qurmadan sonra mərhələli şəkildə sahibkarların istifadəsinə verilib. Hazırda olduğumuz ərazi daxili bağça adlanan ərazidir. Gördüyünüz kimi bura olduqca milliliyi özündə əks etdirən tarixi bir ərazidir. Qeyd etmək istəyirəm ki, ümumiyyətlə Şərq Bazarı fəaliyyət göstərdiyi müddətdə daxili bağça olmayıb. Necə olmayıb? Ümumiyyətlə bu ərazi istifadə edilməyib. Yenidən qurmadan sonra isə həmin əraziyə ümumiyyətlə Şərq Bazarının ümumi ərazisinə daxil edilib. Ümumiyyətlə xüsusi olaraq vurğulamaq istəyirəm ki, Şərq Bazarı 12 min kvadrat metrdən artıq böyük bir ərazini əhatə edir və bu 12 min kvadrat metr əraziyə 16 müxtəlif günbəz daxildir və hər günbəz müxtəlif formada öz əksini tapıb, müxtəlif formada da elə qurularkən də xüsusi olaraq milliliyi özündə əks etdirə bilər. Qeyd etmək istəyirəm ki, daxili bağçadan günbəzlərə doğru keçid isə də bu şəkildə naviqasiya planları var ki və vətəndaşlar bura daxil olduqda ümumiyyətlə hər mərtəbədə nələr yerləşdiyini olduqca rahat bir şəkildə görə bilərlər. Qeyd etdiyimiz kimi 16 günbəzdən ibarətdir Şərq Bazarı və hər bir 16 günbəzin 8 günbəzi 8 gürşəli şəkildə formalaşır. Hazırda gördüyünüz kimi burada həmin günbəzlərdən biridir. Ən böyük günbəzlərdən biridir hazırda olduğumuz ərazi. Burada da görə bilərsiniz ki, müxtəlif emlatxanalar var və hər bir emlatxanada sahibkarlar fəaliyyət göstərir. Xüsusi olaraq vurğulamaq yerinə düşər ki, Şərq Bazarında millilik və müasirliyi vəhdət şəkildə görə bilərsiniz. Bunu hər bir detalda, hər bir ornamentdə hiss etmək mümkündür. Ümumiyyətlə, Şərq Bazarı biznes və milliliyin vəhdəti şəkildə özünü əks etdirir, özünü göstərir və vətəndaşların da xidmətinə bu şəkildə təqdim olunur. Qeyd etdik ki, burada emalatxanalar və sahibkarlar fəaliyyət göstərir və bu hər bir emalatxananın xüsusi cəhətləri ondan ibarətdir ki, Made in Azerbaijan brendi altında, başlığı altında sahibkarlar fəaliyyət göstərir və hər bir məhsullar xüsusi olaraq Azərbaycanı özündə əks etdirən xüsusi detallar, milliliyi özündə əks etdirən detallar yer alır. Bəs ümumiyyətlə Şərq Bazarının gələcək planları nələrdir, fəaliyyət istiqamətləri necə olacaq, bu barədə daha ətraflı məlumatı Şərq Bazarının meneceri Fuad İbrahimov yanımdadır, özündən öyrənəcək. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. İlk olaraq xeyirli olsun deyirik və Şərq Bazarı artıq yenidən qurmadan sonra vətəndaşların mərhələli şəkildə istifadəsinə verilir. Ümumiyyətlə bundan sonrakı fəaliyyəti necə olacaq? Təşəkkür edirəm, xoş gəlmişsiniz bizim bu gözəl məkana. Gördüyünüz kimi Bakımızın ən gözəl məkanlarından biri yenidən vətəndaşların xidmətinə hazırdır. Bugünlərim artıq mağazalarımız, belə deyək, özdəki bu ticarət məkanının xüsusiyyətlərindən də biri ondan ibarətdir ki, burada yerli istehsal, yerli brend, necə deyərlər, Made in Azerbaijan qismində artıq fəaliyyət göstərəcək, bizim vətəndaşlarımıza xidmət göstərəcək, o cümlədən Bakımızın, Azərbaycanımızın qonaqlarımıza, belə deyək, xidmət göstərəcək bir gözəl bir məkan artıq fəaliyyətə başlayıb. Bununla yanaşı xüsusi qeyd etmək istərdim ki, bizim bu ticarət mərkəzində eyni zamanda yaşı obyektləri fəaliyyət göstərəcək, gözəl restoranlar fəaliyyət göstərəcək. Burada istər yerli mətbəx, istər digər ölkələrin mətbəxləri ilə biz, belə deyək, vətəndaşlara xidmət göstərəcəyik. Beləliklə, bax, bizim bu məkana xoş gəlmişsiniz və əlavə suallarınızı olsa verir. Fuad mənim, ümumiyyətlə də qeyd etdik ki, bunlar burada biznes və milliliyi özündə əks etdirir və hər bir günbəzin xüsusi cəhətləri var. Necə, artıq bu fəaliyyət göstərəndə necə xidmət göstərəcək? Baxın, bax, burada həqiqətən də çox gözəl vurğuluyursunuz. Günbəzlərin hərəsinin bir təyinatı var. Burada əl işləri ilə bağlı xüsusi, belə deyək, yerli bizim sənətkarların əl işlərini nümayiş etdirəcək bir məkanlar var. Harada ki, gənc və yaxud digər sənətkarlarımız öz əl işlərini, misal üçün, gəlib hər hansısa bir formada sərgiləndirə bilər. Digər tərəfdən, bax, gördüyünüz bu mağazaların hər biri orta və kiçik sahibkarlığın yerli brendi olaraq əl işləri və yaxud, belə deyək, istehsal prosesi ilə hazırlanan məhsullarının satışını artıq həyata keçirə bilərlər. Günbəzlərimiz var ki, burada milli istehsalımızda olan ərzaq məhsullarının satışı ilə, misal üçün, həyata keçirəcəkdir və əhalimizə xidmət göstərəcəkdir. Və digər də bizim burada günbəzlərimiz var ki, harada zərgərlik işləri və yaxud digər spesifik sahələr üzrə, misal üçün, əhaliyə xidmət göstəriləcəkdir. Və bunun ən gözəl varlıqlarından da biri ondan ibarətdir ki, bu bizim sahibkarlara da imkan yaranır ki,
öz varlıqlarını rahatlıqla iqtisadi dövrəyə cəlb edə bilsinlər. Yəni bu məkan bu nöqteyi nəzərdən düşünürəm ki, ən əlverişli ticarət mərkəzlərindən birinə çevrilir. Təşəkkür edirik Fuad müəllim. Bəli, qeyd etdiyimiz kimi Şərq bazarı artıq mərhələli şəkildə sahibkarların istifadəsinə veriləcək və xüsusi olaraq vurğulanmalıdır ki, bu sahibkarların Made in Azerbaijan brendini dünyaya tanıtması baxımından da olduqca əhəmiyyətlidir və bizim Şərq bazarında çəkişlərimiz hazırda davam edir. Axşama buradan xüsusi bir reportajımız olacaq. Bizi izləməyə davam edin deyirik. Hələlik bu saata çatdıracaqlarımız bunlar idi. Buyurun, söz yenidən sizdədir.